Hanımlar ve canavlar, hazır olun. Heyecanlı gece şovu başlıyor. Şovu takdim edin. Şovmen Ercan Resul. Gecəniz xeyir olsun. Ay hörmətli ATV telekanalının hər gün izləyən gözəl tamaşaçıları. Gecəniz xeyir olsun. Ay bizi burada hər gün gəlib canlı izləyən gözəl insanlar. El canlı gecə şovu. Başladı dostlar. Başladı dəyişmə kanalı. El canlı başladı. Hamının gözleri ATV'de geldi zamanı. Biz de sana kalıp yumalı. Buradır eğlencenin mekanı. El canlı gelsin. El can boşa çoğu. Güldür hamını. Yüzümüz gülsün. Üzümüz gülsün, üzümüz gülsün. Teşekkür ederim. Kim ki bizi televizyonun karşısında oturup, televizorun karşısında oturup, böyük monitorun karşısında oturup, proyektorun karşısında oturup, o təzə çıxan əyri televizorun karşısında oturup izləyirsə, zəhmət olmasa mobil telefonlarınızı çıxardın, kamerasını yandırın. İndi sizə bir şey deyəcəm. Ekrana QR kod gələcək. QR kod. Bax, gəldi. İndi kameranı tutun bu QR kodun üstünə. Elə bir video çəkirsiniz də. Gətirin bu QR kodun üstünə. Aşağıda görürsünüz QR kod yazı çıxıb. Vurun onun üstünə. Vurdunuz. Birbaşa bizim WhatsApp-a keçid edirsiniz. İndi ora salamdan filandan yazın ki, bizlə bir ünsiyyət yaransın. Bizim WhatsApp əlaqəmiz yaransın. Veriliş gedişatında selfie eləyəcəksiniz. Selfie. Göndərəcəksiniz bizə. Təbii ki, ekranda, televizorda biz olmaq şərti ilə, proqramımız olmaq şərti ilə. Və kimin selfisində çox adam sayı olarsa, yəni 3, 5, 10 belə adam sayı olarsa, o bizdən hədiyə qazanacaq. Bu, azalmaqda olan hədiyələrimizdən birini qazanacaq. Gəlin, bunları da götürün ki, təzə hədiyələr alaq gətirək sizin üçün. Bax, görürsünüz, yaxşı-yaxşı, böyük-böyük, bahalı-bahalı hədiyələrimiz var. Bu sizin üçündür. Bəli, bəli. Deməli, dünən verilişimizin gedişatında başımız o qədər qarışıq oldu ki, QR kodun qalibini deyənmədik. Çatdıranmadıq da, yəni, neyniyək? Amma bugün onu göstərmək istəyirəm sizə, dünənin qalibi kim olub? Zəhmət olmasa, o şəkili hazırlayın, göstərək, həmin şəkilin sahibi də gəlsin bizdən, hədiyəsini götürsün, aparsın. Burada qalar, kimsə götürər, aparar, bilməz. Bax, bu selfini görürsünüz. 9 nəfər, hə, 9 nəfər adam var bu selfidə. 8 nəfər, 8 nəfər. Deməli, bu 8 nəfərlik selfidə kim varsa istənilən biri yaxınlaşa bilər bizə, proqramımıza. Amma nə vaxt, birinci gün bir də yaxınlaşarsınız da, həftənin birinci günü gəlin. Çünki sabah proqramımız olmayacaq. Birinci gün gələrsiniz, burada canlı efirdə hədiyənizi təqdim edərəm. Bu məsələlər bu qədər. İndi də keçirəm qonaqlarımı sizə təqdim etməyə. Yaxşı-yaxşı bugün qonaqlarım var. Yaxşı-yaxşı sizin üçün mahnılar da hazırlayıblar. Çoxdur, burada bugün işlər çoxdur, ona görə bizə baxın. Maraqlı veriliş edirik sizin üçün. Azərbaycanda aparıcı müğənnilərlə duet oxuyacam deyib, axırda aparıcı ilə duet oxuyan. Yaşını mən deyim 30, siz deyin 50. Saçı ağ olduğuna görə öz elçiliyində axsaqqal bilib başda yerləşdirilən müğənni. Bəstəkar. Afşin Azəri el canlıdadır dostlar!
dedim, bu mahnı bitməz. Yaxınlaşırdım, deyim ki, reklamları da səhv deyəsən. Var olasın. Təşəkkür edirik. Xeyli məmnunuq. Çox sağ olun. Halk sevgisi de qabağını almaq olmur ki. Var olasınız, selam deyirəm sizə. Tamam, gözəl-gözəl belə seçilmiş qonaqlarıza və televiziya arxasında hər kim ki bizə baxırlar. Ancaq bugün burada qeyd olunmur bu. Sabahdan qış ayı olur. Aha. Və bugün, yəni əslində bu gecə ilin lap uzun gecəsidir. Və Təbrizdə, Ərdəbildə var olasın. Bu günü qeyd eləyirlər Çillə gecəsi adı ilə. Çillə gecəsi. Çillə gecəsi. Çillədə nə edirlər gecələr? Çillədə çox yeməyə üstünlük verirlər. Doğru. Və bəli, çox gözəl-gözəl yeməklər olur. Məndə hər gecə Çillə gecəsidir. Ona görə istəyirəm ki, burdan hamısına təbrik deyəm. Mən əslində bu gecələr rəsmdə bizim tayfamızda biz bir Kərim əmoğlum var. Əgər mənə də bu gecə burdan baxırsa, salamlar, qucaq dolu salam göndərir. Yazar indi bizə. Orada, bəli, orada qonaq olardıq həməşə. Da bir iki ildir də burada yaşadığım üçün qismət olmur. Çox gedib gələ bilmirəm. Ona görə bu günü də istədim ki, sizin bu baxımlı verilişinizin vasitəsi ilə hamıya təbrik deyəm. Təşəkkür eləyirəm. Mən sənin üçün bu gecə Çillə gecəsi eləyərəm. Verilişdən sonra apararam yiyib içməyə. Alqışlarla olsun Azər, əyləşin. Harda rahat olarsa sizi. Sən deyirlər, sən çox deyirlər. Sən deyirlər, elcan deyirlər. Sən deyirlər, elcan deyirlər. Sən deyirlər, elcan deyirlər. Kim deyir, harda deyir, yazsın. Deməli, deməli, bir gözəl xanım qonağımızı da dəvət edirəm sizin üçün. Hə, mən görürəm, studiyamızda xanım qonaq olanda sizin də belə üzünüz gülür. Hamı çoxsu burada xanımlar da örmək tamaşaçılar. Bilmirəm, indi ekran qarşısında bizi izləyən çoxluq, bəylər çoxluq təşkil edir ya xanımlar, amma bizim studiyamızda xanımlar daha çoxluq təşkil edir. Türk mahnılarını qardaş malıdır deyib icazəsiz götürüb oxuyan. İncəsənət qurban tələb edir deyimini rəhbər tutaraq təcili qurban adında müğənni ilə duet oxuyan. Günəşə sən çıxma, mən çıxım deyən. Gözəl xanım, Sumay, Əlizadə, Elcanlıya qonaq gəlib dostlar.
Hər birinizi salamlayıram. Bu mahnı mənə tanış gəlir. Bunu siz oxumusunuz? Xeyr, bu Rübail Əzimovun mahnısıdır. Sağ olsun, icazə verdi oxumağa. Amma siz Rübaildən yaxşı oxumusunuz. Elə siz oxuyun bunu. Hə? Nətər dedim, düz qərar verdim. Hə? Olur da, mahnı var, bir adamın səsinə daha uyğun olur, başqasının səsinə. Mənə çünki bu belə gəldi. Sizə elə gəlmədi? Mən icazəsini istəyərəm sizin üçün, əgər problem yaratsalar. Necəsiz? Çox sağ olun, yaxşı olasınız, yaxşıyam. Gözəl əhval ruhiyyə ilə İlk dəfədir. Burada ekran qarşısında oturub sizi izləyənlər var xüsusi. Onlara burada nə demək istəyirsiniz? Bir salam göndərin onlara. Hər birinizi salamlayıram. Qarşıdan gələn bayramınız mübarək olsun. Orada çəkinlər sizi, ora deyin, hə? Bayramlar... Bir daha təbrik edirəm hər birinizi. Danışmağı çox sevmirsiniz deyəsən. Bugün işimiz var, ancaq oxuyacaqlar. Alqışlarla əyləşin, Sumay xan. Çox sağ olun. Gedin, bax, elə ortada əyləşin. Proqramın bu yerində istəyirəm xüsusi təşəkkürlər edim bizim sponsorlarımıza. Altun Saray'a təşəkkür edirəm. Altun Saray şəhərin düz mərkəzində yerləşən o möhtəşəm sarayı hər gün sizin üçün təqdim edirik. Deməli, 450 nəfərlik şov zalı var. Eyni zamanda qızıl və gümüş sallar var. Karaoke, VIP kabinetlər var. Bu barədə danışmışam sizin üçün. Xüsusi olaraq uşaq əyləncə mərkəzi fəaliyyət göstərir Altun Saray daxilində. Eyni zamanda toy şənliklərinizi də dadlı təamlar olan məkanda istəyirsinizsə, təbii ki, bura Altun Saraydır. Təşəkkürlər və alqışlar göndəririk. Mikail Əliyev küçəsi 9B ünvanında yerləşir Altun Saray və telefon nömrələrini də sizin üçün xatırladıram. 290-0300 055 dedi, 290-08-00'dır. İndi danışıram sizə. Astarada, düz dənizin sahilində. Bax, belə çıxdın ha villadan. Elə yerlər var, villadan çıxıb yolu keçirsən dənizə. Elə yerlər var, elə birbaşa kotejdən çıxırsan dəniz görünür. Astalanya City-dən danışıram sizin üçün. O, möhtəşəm məkanı sizə orada göstərirlər. Bir şəhərci yaranıb orada, böyük bir şəhərci yaranıb. Dünyanın çox yerində var belə şəhərciklər və nəhayət bizim ölkəmizdə də var Astalanya City. Və biznesmenlər üçün də xüsusi təklif var. Son otel otaqlarına 36 aylıq faizsiz kreditlə sahib olun. İcarəsindən ayda 400 manat qazanın. Gedib 100 minə, 150 minə bir otaq alıb verirsiniz kirayə, 1 manatda pul qalmırsınız. Bundan rahat biznes təklif edirəm sizin üçün. Əgər canlı görmək istəyirsinizsə, orada kateciniz necə olacaq? Bakıda yaşırsa, vaxtınız yoxsa, Azur Biznes Centrin içində burada. Dəb var, daşınmaz əmlak bazarı. Onun içində sizin üçün canlı şovrum var. Girib hər şeyi canlı gözlərinizlə görə bilərsiniz. Eyni zamanda Astalanya City-də artıq 24-dən 31-inə qədər möhtəşəm bayram konsertləri var. 31-i daha Kampekər oradadır, 29-u Afşin oradadır. Siz də oradasınız. Hə, konsertlərdən də birazdan danışacağım sizə. Hamısından danışacağım sizə. İndi bir müğənnimiz var, onu da istəyirəm təqdim edim sizin üçün. Çox gözləməsin. 11 iqlim qurşağından 9-unu şəxsən görən. Şovbiz desə təzə gəldiyi üçün hələ ki barmaqların ucunda ehtiyatla hərəkət eləyən. Sitrus meyvələrini daha çox sevən müğənni. Niyə? Çünki Xan Lənkəran mahnısını oxuyub. Qurban Nəzərov el canlıdadır dostlar! Sefalı Cenub diyarım seni cennet diye sevdim Dövleti var Meygolak perber adlanan Ezizlen karan Güler üstemimi insan Hamı mihriban O kadar güzelliğin var O güzelliği sana azdı Bu şirin nezmeli şehri Sana kalbin özü yazdı Adın ezberdi dilimde Ben kəran mənə doğmasan əzizsən Tam ben kəran ana yurdum öz diyarım Doğma məkanım səni hər kəs belə tanıyır Tam ben kəran adın əzbərdir dilimdə
Can ben karan mene doğmasan əzizsən Can ben karan ana yurdum öz diyarım Doğma mekanın seni herkes belə tanıyır Can ben karan Sen de göz açmış Saf ve tertemiz Hezerle kavuşur çaylar Güzel bulaklar Senden ayrılmak istemir Gelen dolaklar Estikse serin Küneyler canlanır Sende tabiyet Sene mehsuslu güzelliği Duyunur sende yüreğler Adın ezberdi dilimde Kan ben karan Mene doğmasan ezizsen Can ben karan ana yurdum öz diyarım Doğma mekanım seni herkes belə tanıyır Kan ben karan adın ezberdi dilimde Kan ben karan mənə doğmasan əzizsən Can ben karan ana yurdum öz diyarım Doğma mekanım seni herkes belə tanıyır Kan ben karan Yetirmisən, sən her zaman vətənin sevdi çox oğlum Oldu qəhrəman Həzi Aslanov şöhrətin Dünya tanıyır bu milletin qüdrətin Dünya tanıyır Doğmadır lirik masallı yardımlı Astaramız var, üç rəyli bayrağımız var Üstündə ay paramız var Adın əzbərdi dilimdə Kan ben karan mene doğmasan əzizsən Can ben karan ana yurdum öz diyarım Doğma mekanım seni herkes belə tanıyır Kan ben karan adın ezberdi dilimde Kan ben karan mene doğmasan əzizsən Can ben karan ana yurdum öz diyarım Doğma mekanım seni herkes belə tanıyır Kan ben karan adın ezberdi dilimde Kan ben karan mene doğmasan əzizsən Can ben karan ana yurdum öz diyarım Doğma mekanım seni herkes belə tanıyır Kan ben karan adın ezberdi dilimde Kan ben karan mene doğmasan əzizsən Can ben karan ana yurdum öz diyarım Doğma mekanım seni herkes belə tanıyır Kan ben karan Teşekkür ederim. Hoş gelmişsiniz. Ben bir şey deyim. Ay kurban. Bu mahnını bizim programda bilmirəm oxuyub oxuyub. Nazənin xanım oxuyub. Sən ondan götürmüsən, o səndən götürüb. Ya sən bilmirsən ki, o məndən götürüb. Yo, mənə dəqiq deyil. Biz 2015-ci ildə bir yerdə olanda xatırlatma verim sizə ki, biz bir... Açılış var idi. Mən orada bu mahnını ifa etdim. Bu mahnını oxudum. 9 ilin mahnısıdır. 2013-də də Nazənin xanım oxuyub. İndi sizdən götürüb oxuyub. Bəli, əlbəttə ki. Onda mən pulunu alaram onun. Gəlin belə eləyim. İstəyirəm bir tamaşaçıları salamlayım. Hə, mütləq salamlayım. Axşamınız xeyir olsun, dəyərli, hörmətli tamaşaçılar. Hörmətli Azərbaycan xalqı, hörmətli ATV kanalının rəhbəri, hörmətli el və can. Sizi xoş gördük. Çox sağ olun. Və mənə çox xoş oldu ki, bu gözəl gündə bayram ərəfəsidir də, indi belə deyə yaxınlaşır. Bu verilişdə iştirak etməyimi çox sevindim. Təşəkkür edirik. Də. Gözəl günlər, şad günlər arzu edirəm. Yeni il mübarək olsun. Sensiz küçələrdəyəm Gedirəm tək hara gəldi Ruhu soyuq gecələrdəyəm
sensiz ömrüm qara gəldi. Bir şey sakla nezarda. Sen eğer burada olmasaydın, ne gezirdim bu şehirde. Tutum ellerin, sıralayım tellerin, kurban olum dalaşmaya besti. Sıkarlayım tellerini, kurban olum dalaşmaya besti. Deyəndə ki, sən elə qurbansan da. Bəs indi bu mahnını kim yazıb? Bu mahnının sözləri bizim dəyərli dostumuz, gözəl sənətkarımız Aydın Saniyə aiddir. Hə, nə yaxşı. Sözləri, musiqisi Aydın Saniyə aiddir. Buradan salamlayıram Aydın. Salamlayırıq Aydın qardaşımızı və çox dəyərli sənətkarımız istəyirəm qeyd edim ki, mənim əzizim, doğmam, dostum, elə Aydın da dostumdur. Rövşən Mühəmməd aranjman eləyib bu mahnını. Və xüsusi təşəkkürümü bildirmək istəyirəm Rafizə ki, Rafiz Cəfərov, çox sağ olsun ki, həqiqətən bütün mahnılarımızda böyük əziyyət çəkir. Mən üçün də salamlayıram, öpüb bağrıma basıram. Çox sağ olun. Siz bu barədə fikir bildirmək. Yaxşı, nə lazım oldu mən soruşuram qurbanına, əyləşin. Və hörmətli tamaşaçılar, deməli, QR kodumuzun qalibləri var burada. Hansı günün qalibləridir? Zəhmət olmasa deyin. Şəkili hazırlamışıq. Şəkil hazırdır. Gəlin zəhmət olmasa. Gəl, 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 sən gəl, elə. Mikrofonu ver mənə. Gör, hələ balaca dostum gəlib bura. Salam. Salam, necəsən? Yaxşıyam. Adın nədir dostum? Uğur. Uğur, ay maşallah. Siz valideyninizsiz Uğurun? Atasıyam. Adınız necədir? Zaurdur adım. Zaur. Bəl. Uğur, bax bu şəkili görürsən, göstərin orada da görsün Uğur şəkli. Bax, orada bax, göstərirlər bu şəkil. Sən bu şəkildəsən, bax, orada da görürsən. Kim dedi ki, gəlin belə bir şəkil çəkək, göndərək? Anam. Mama dedi. Bəs kim çəkib bu selfini? Anam.
Bütün işim ama görüp be siz niye gelmişsiniz hediye götürmeye? Ata çekeyim. Ata çekeyim onu. Mektəbdə oxuyursan? Bəli. Hansında? İkinci sınıf. Necə? İkinci sınıfda. İkinci sınıfda. Hansı mektəbdə? Neçə nömrəli mektəb? 5 nömrəli mektəbdə. 5 nömrəli mektəbdə oxuyursan. Buradan sınıf yoldaşlarına nə demək istəyirsən? Denən yatın, sabah dərs var. Denən. De görüm hələ. Vay uşaq dondu. Get hədiyələr orada. Gör hansını istəyirsən, get götür görüm. Kömək elə görüm ona hələ. Hansını istəyirsən? Ən yekəni. Ən yekəni ver ona. Ay, indi ver görüm onu götürə biləcəkmi? Bax sənin ona gücün çatır mı? Göstər. Atası gəl kömək elə uşaq. Evdən baxan da bunu istəyirdin? Sağ ol. Ətraflı geniş məlumata görə Uğur, çox təşəkkür edirəm. Uğur, denən hər gün elcanlıya baxın, siz də hədiyə qazanın. Sənin tayların TikTokda özünə telefon aldırır. Sən niyə sustun? De görüm hələ. Yaxşı, get yatmaq vaxtıdır ona görə. Təşəkkür edirəm, minnətdaram. Çox sağ olun, siz də hər gün bizi izləyib belə hədiyələr qazana bilərsiniz. Hazırdır? Deməli, telefon xəttində məşhur Türkiyənin ulduzu var da, Hakan Pekər bir əfsanə idi, əfsanə idi sənlə bərabər olmaq. İndi də bizim telefon xəttindədir. Axşamınız hayırlı olsun, Hakan bəy, nasılsınız, nə tərsiniz? İyi akşamlar diliyorum. Ben iyiyim, çok iyiyim. Siz de iyi misiniz? Biz de öyle iyiyiz. Şükür Allah'a iyi deyip dayanmışız. Ki her şey iyi olsun. İnşallah 31'i Bakı'dasınız. 31 Aralık yılbaşı gecesi Astara'da, Astara'da sizi deyiz. Bizimle berabersiniz. Orada sahne alacağız. Evet. Orada beraber sizlerle birlikte bütün Azerbaycan'da bizi sevenlerle beraber olacağız. Güzel bir gece geçeceğiz inşallah. Yılbaşı akşamı. Size bir şey diyeyim. Bir fotosunu orada gösterebiliriz dostlar. Fotosunu da gösteriyor orada. Sizinle bir güzel duet okumuştu bir hanım. Sümay Hanım. Burada programımızdadır. Bakırsınız mı? Bizi izliyorsunuz mu? İzleyemiyorum ben sizi şu an. Ben dışarıdayım. Ha, dışarıdasınız. İzleyemiyorum. Çölde de izleyemezsin. Evet. Siz de bir salam gönderin de bir duet okumuşsun. Hiç bir nasibetiniz yoktu. Mikrofonu götür. Neter? İlk defa 31'i inşallah görüşeceğiz. Ha, inşallah ilk defa 31'i görüşeceksiniz. Ben teşekkür ederim Hakan Bey. Demeli 30'u Bakı'dasınız, 31'i Astara'da, Astalaniye City'de beraber görüşürük. Çok sağ olun. Değerli vaktinizi ayrı programımıza katıldınız. Teşekkür ederim size. Azerbaycan'dan büyük salamlar gönderirim size. Biz de Azerbaycan'a buradan büyük büyük selamlar gönderiyoruz. İyi akşamlar diliyorum herkese. Teşekkür ederim. Ben teşekkür ederim size. Çok sağ olun. Hatırladım ki telefon hattında Türkiye'nin tanınmış ulduzu Hakan Peker idi. Hakikaten bir efsaneye çevrilmiş Hakan Peker idi. Artık onu tanımayan yoktu. Ona göre dostlarımız fotosunu sizin için oraya eklemediler yani. 214-0106'ya suallarınız var. Yazıp gönderirsiniz. Ben de buradan konaklarımıza canlı seslendiririm. Verilişin evvelinde artık size WhatsApp'ımızı QR kod vasıtasıyla göstermişim. Bir de getirin QR kodumuzu ekranlara. Ben ise gelen suallardan hansı ki redaktörlerimizi yığıp toplayıp cemleyipler. Bir seslendiririm ki çok da vaxtımız yoktur. Afşin Bey, size bir sual, belə mikrofonu götürün zəhmət olmasa. O gün düz bir saat ailəlikcə oturup size baktık. Sizde de böyle olur. Uşaq televizorun pultunu götürüp gizlədir, tapa bilmirsiniz. Olur bəzən. Bəzən olur. Bəli, bəzən olur. Uşaq gizlədib deyə məcbur baxıblar, bir saat sizin. Qurban Bey, size görüntülü yığıb olduğu məclisdeki sizle yaxın dost olduğunu sübut etməyə isteyen tanışlarınız var. Yoxsa hələ o dönem gəlib çatmayıb. Sualı tekrar eləyirəm. Ha, tekrar edin zahmet. Size görüntülü yığıb olduğu məclisdəkilərə sizlə yaxın olduğunu sübut eləmək istəyən tanışlarınız var, yoxsa o mərhələ hələ gəlib çatmayıb? Çox olur, çox. Çox olur. Çox. Ki bax bir dənə buradan salam deyib dostlar məndən. Burada mahnın səslənir.
vesairini belə. Mənlə qardaşdır. Bəli, dostdur qardaş. O xan Lənkəran mahnısı ilə mənə dedi redaktorlarımız problem olub Nazənin xanımla, hə? Ya problem deməzdi. Biz problem başqa bir məsələdir. Ha. Amma elə bir şey var ki, musiqi də sadəcə olaraq icazə almayıb oxuyub. İcazə almayıb? Belə olub. Bəs indi siz birdən icazə alsam, mən deyim sizə bir icazə verin Nazənin xanıma. Verərsiniz yoxsa yox? Artıq mənim o xanımla heç bir işim yoxdur. O da bizimkidir, Azərbaycan xanımıdır. Hörmətimiz var ona təbii ki. Amma elə şeylər var ki, insan belə deyək, 25 ildir mən sənətdəyəm, mənim dostum. 25 il. Biraz adımı təsəffür edin ki, mahnıya müraciət edir. Mahnını ifa edir. Bir kağızdan götürüb verilişdə sənin adını oxuyur. O mənə biraz yaxşı təsir eləmir. Amma, amma belə mahnıdır da. Tutalım ki, belə deyim də, mən ona problem yaratsaydım, mənim müəllif hüquqlarım var mahnı ilə bağlı. Aha. 9 ildir ifa etmişəm. Mən nəsə bir problem yaradardım. Amma mən istəməmişəm. Mahnı da oxuyub, oxusun da nə deyəcək. Halallıq verin bizim proqramdan. Oxusun. Halallıq verirsiniz. Oxusun. Eşk olsun sizin ürəyinizə. Bax bura, Elcanlı ona görə belə yaxşı proqramda. Görürsünüzmü? Vəfa Şərifova Dağlar oğlu Dağlar oxudu. Mən buradan səsləndim. Mahnının müəllifinə de, halallıq verdi. Qurban buradan Xan Lənkəran mahnısına halallıq verdi. Afşin, kiminsə mahnısını oxumaq istəyən denən buradan deyil. Mən halallıq çox sağ olun, sağ olun. Mən halallıq işinə baxıram burada. Sumay xanım, niyə O Səs Türkiyəyə qatılmırsınız? Çoxdandır yarışmada Acun bəy Azərbaycandan katılıyorum deyən yoxdur. İnşallah ki, düşünürəm, bu sezon gedim. Doğrudan? Təbii ki. Məncə artıq gecikmişəm, çoxdan getməliydim. Ha, gedin, mütləq gedin. Mənə indi deyir, sizin bacınız ifaçıdır. Biz ailəlikdə, maşallah, ifaçıyıq hamımız. Ata tərəfdə, ana tərəfdə çoxlu musiqiçilər var. Evdə hamı oxuyur? Bəli. Kim oxuyur evdə, de görüm. İlk növbədə atam. Aha. Sonra anam. Onlar 20 ildir ki bu sənətdədir. Atanın adı nədir? Yaşar. Yaşar. Ananın adı nədir? Samirə. Yox, yəni sənət adları necə gedir? Yaşar məsələn, Əlizadə. Yaşar və Samirə. Yaşar və Samirə duetləri gedir. Sonra bacın da duet oxuyur. Bacım Ramenna. Ramenna. Ramelna. Nə? Ramenna. İkini. İkini. Maşallah adlar var ha. Sumay, Ramenna. Bir bacınız da ifaçıdır. Onun adı nədir? Xeyirli, iki bacı. İki bacısınız. Bəli. Ramenna. Xalan qızı da ifaçıdır. Xalan qızı da müğənnidir. Bəli, bəli, Reyali Əliyeva. Bir 5 il estradaya heç kim gəlməsin. Hamısı bir evdə, hamısı oxuyurlar. İndi mənə deyirlər ki, baxın, ver o mikrofonu da mənə. Hörmətli tamaşaçılar, bu Sumay xanımın atası da buradadır. Anası da buradadır. O bacısı Ramenna da buradadır. Deməli, onların bir yerdə bir mahnıları var. Dinləmək istəyirsiniz? Çağırın mı? Ailə qrupu. Dəvət edirəm, xahiş edirəm, buyursunlar bura. Gəlin, bax, atanız burada. Dediyi atası budur. Yaşır. Cavan oğlan da elə bil qardaşısınız. Necəsiniz? Mən ilk öncə sizi təbrik edirəm. Sizin bu gözəl verişinizə uğurlu belə yollar arzu edirəm. Burada oturan tamaşaçılar, ekran qarşısında oturan tamaşaçıları salamlayıram. Eşq olsun sizlərə. Və sənətkarlarımızı salamlayıram. Çox sağ olun. Deməli, ha, işləyir mikrofonlarımız. Qoy xanım da bir danışsın. Denə axşamınız xeyir olsun. Dəyərli qonaqlar, möhtərəm qonaqlar, Azərbaycan xalqı. Mən də qarşıda gələn həmrəylik günü münasibəti ilə xalqımızı təbrik edirəm. Elimizə, obamıza xoş günlər arzulayıram. Allah Taala hər evə, hər ocağa xoş günlər nəsib etsin. Təşəkkür edirəm. Elcan bəy, sizin də verişiniz uzun ömürlü, axırlı olsun çox inşallah. Çox sağ olun. Çox təşəkkür. İndi bir görək, bacısı da danışacaq. Hə, danış görüm, Ramenna xanım. Axşamınız xeyir olsun. Mən də salamlayıram Azərbaycan xalqını. Qarşıdan gələn bayramınız mübarək olsun. Bu qədər. Evin ən danışmayanını gətirib çıxartmışam verilişə. Danışanlar, danışanlar oturublar səhnə arxasında. Mahnının adı nədir? Qoy sizlə danışım. Qız onsuz da heç nə danışmır. Gələndən bir dənə mahnının adını deyib dur. Həyat gözəldir. Həyat gözəldir. Çox gözəl bir mahnıdır. Mahnını ərsəyə gətirən Rubail qardaşımızdır. Hə, nə gözəl. Bir daha can sağlar. Rubail Əzimov. Rubail Əzimov. Buradan salam edirəm ona. Salamlayırıq qardaşımızı. Eşq olsun. Amma sən, mən səni ayrıca çağıracağım proqrama. Çox istədim bax mən. Təşəkkür edirəm sizə, Elcan bəy. Valla.
Çok yaxşı adamsan sen. Gəlin o mahnını dinləyək görək, mahnı da necədir. Bir ailə qrupu oxuyur burada sizin üçün. Sonra danışacağım daha ətraflı. Buyurun. Bu həyat bir yoldur, onu sevə sevə get. Hər kəsə qoşulub səndə sevdiyini bəyan et. Bu həyat bir yoldur, onu sevə sevə get. Hər kəsə qoşulub səndə sevdiyini bəyan et. Qoy olsun qəlbimiz sevgi dolu bir ocaq. Artdıqca sevgimiz dünya güzel olacak. Hayat güzeldir, onu yaşamaya değer. Hayat güzeldir, sev onu o seni sever. Hayat güzeldir, onu yaşamaya değer. Hayat güzeldir, sev onu o seni sever. Hayat bir yoldur, onu seve seve git. Herkese koşulup senden sevdiğini beyan et. Bu hayat bir yoldur, onu seve seve git. Herkese koşulup senden sevdiğini beyan et. Koy olsun geldiğimiz sevgi dolu bir ocak. Arttıkça sevgimiz edirəm. Təşəkkür edirəm. Bir məqam diqqətimi çəkdim. Siz bir yerdə hardasa oxuyursunuzmu? Hardasa səhnə alırsınızmı? Bir yerdə ailə qrup olaraq. İlk səhnə hələ sizin verilişinizdədir, Elcan bəy. İlk dəfə burada. Bəli. Ümumiyyətlə bir yerdə hardasa çıxış edirsinizmi? Biz hər iki filialda çıxış edirik, bəli. Mən efirdə... Efirdə demişdim. Bir dənə sual verim, çox yormuram sizi. Buyurun. Adətən kök adamlar qara geyinirlər ki, arıq görünsünlər. Siz hamınız maşallah arıqsınız. Niyə qara geyinmisiniz? Bizim rəngimiz qaradır. Şəxsən mənimki qaradır. Rəngimiz qaradır nədir, ay qız? Yəni, ən çox sevdiyim rəng qaradır. Hə, sevdiyiniz rəng qaradır. Mikrofonlarımı verin. Sizə çox təşəkkür edirəm. Çox sağ olun. İnşallah yenə görüşəcəyik sizinlə. Çox təşəkkür edirəm. Qız, sən otur burada, onsuz da danışmırsan. Onsuz da danışmırsan program gedişatında. Mən istəyirəm buradan təşəkkürlər edək. Bizim sponsorlarımıza təşəkkür edək. Və Astarada dəniz sahilində tam təmirli, mebelli, son otel otaqlarına 36 aylıq faizsiz kreditlə sahib olun. İcarəsindən ayda 400 manat qazana bilərsiniz. Bu sizin üçün olunan təklifdir. Və düşünürəm ki,
çox insan yararlanıb bu təklifdən və orada Aslan Esic ilə böyük bir şəhərci yaranıb. Yay üçün sizə görə xüsusi hazırlıqlar gedir. Üç böyük hovuz tikilir orada. Fitness mərkəzi artıq fəaliyyətə başlayıb. Eyni zamanda bu yaxınlarda gözəl bir balıq restoranı fəaliyyətə başlayıb. Mən keçən il səhv eləmirəmsə yayın işi olmuşdum orada. Çox dadlı təamlar verən bir restoran var idi. Restoranın adını unutdum. Hər halda bilirəm ki, Aslanyanın içindəydi o restoranda. Kompleksdə infrastruktur yenilikləri davam edir. Və istirahat və turizm kompleksində hətta uşaqlar üçün akvapark da istifadəyə veriləcəkdir. Və 31 dekabrdakı bayaq proqramımıza Hakan Peker də qoşuldu. Orada böyük bir konsert proqramı ilə sizin qarşınızda çıxış edəcəyik. Bəndəniz Elcan orada danışacaq sizin üçün 31 dekabrda. Aslan Nesinçi, təşəkkürlər. Danışıram sizə Altun Saraydan, hörmətli xanımlar və cənablar. Ən xoş günlərinizi daha da unudulmaz etmək üçün yeganə məkan Altun Saraydır. 450 nəfərlik şov zalı, 120 nəfərlik VIP zalı, ad günləri və digər tədbirlər keçirmək üçün 80 nəfərlik qızıl və gümüş zalları, uşaqlar üçün əyləncə güşəsi karaoke otaqları ilə Altun Saray yolunuzu gözləyir. Yeni ilə çox az qaldı. Əgər yeni ilinizi maraqlı və unudulmaz keçirmək istəyirsinizsə, 31 dekabrda yerli estradamızın məşhur ulduzlarından ibarət sizin üçün bir bayram konserti hazırlayıb Altun Saray. Eyni zamanda çıxış edəcək Ədalət Şükürov, Vəfa Şərifova, Qurd, Mr. Black və digər ulduzlar. Ünvan 8-ci kilometr qəsəbəsi, Mikail Əliyev küçəsi 9B, telefon 055-290-0300, 055-290-0800. Təşəkkür edirəm buradan Altun Saraya. Və mən istəyirəm İdə Perfümeriyə təşəkkürlər səsləndirim. Azərbaycanda 20 mağazası ilə artıq İdə Perfümeri fəaliyyətdədir. 17 mağaza Bakıdadır, 1 mağaza Sumqayıtdadır, 1 mağaza Xırdalanda açıldı, 1 mağaza isə bu yaxınlarda Gəncədə. Bir Azərbaycan brendidir İdə Perfümeri və bizim qonaqlarımızı unutmayıblar. Sizin üçün də gözəl hədiyyələr göndəriblər bura. Təşəkkür edirəm İdə Perfümeriyə. Və sahib kişi o hədiyyələri sizə təqdim edir. Eyni zamanda sizin üçün də bugün bir parfüm hədiyəm var. Ən belə deyək, aktiv tamaşaçımıza proqram sonunda hədiyə təqdim edəcəyik. Ağ çiçəyim, sevdiklərinizi gözəl gündə nə ilə sevindirəcəksiniz? Ağ çiçəyimin gözəl və özəl günləri ilə. Bayram proqramlarımızı da ağ çiçəyim bəziyib. Bax, burada gördüyünüz bütün dekorlar ağ çiçəyimlə gəlib. Siz də öz evlərinizi, bağlarınızı, villalarınızı, gözəl məkanlarınızı, hətta bina evində balkonlarınızı belə ağ çiçəyimlə bəziyə bilərsiniz. Sevdiklərinizə gözəl günlər hədiyə edə bilərsiniz. Sumay xanım sizin üçün də bir gül çələngi gəlib ağ çiçəyimlə. O qədər çox danışdınız ki, görürsünüz, sizə hədiyə də göndərdilər. Çox təşəkkürlər, çox sağ olun. Mən təşəkkür edirəm. Bu arada bir təşəkkür də mənim o Agil ustama geçsin buradan bir təşəkkürlər. Agil, Style by Agil Hacizadəyə təşəkkür edirəm. Saç düzümü belə gözəl halə gətirdiyi üçün hər gün buradan təşəkkür səsləndirəm. O da hər gün təbii ki, bizim əziyyətimizi çəkir. 051-459-18-88 təşəkkürlər Agilə. Ləzzət al! Ləzzətə xüsusi təşəkkür edirəm. Ağız dadınızı dəyişmək üçün ən gözəl ünvandır. Ləzzətin təamları, tortları, şirniyyatları, yeməkləri, yarım fabrikatları adlandı, dillə deyilir. Həsən bəy Zərdabidə yerləşir, bilirsiniz Ləzzət. İradə xanım başda olmalı, bütün Ləzzət komandasına buradan təşəkkürlərimi çatdırıram. Bizim Fərhad var, komandamızın ən gənc üzvidir, səs rüştorumuzdur. Bugün onun anasının da ad günüdür. Adını bir də deyin, Afət xanım. Buradan Afət xanımı da təbrik edirəm, ad gününü təbrik edirəm. Gözəl anamızın da ad gününü təbrik edirəm. Proqramımıza yazırsınız suallar, üçüncü hissədə səsləndirərəm. Mənə burada çox yazırlar, Afşin Azərdən dedi, elə bir mahnı istədi, sonra dayı oxumadı. İndi, bəlkə reklamdan sonra səsləndirim onda, hə? Bir gözəl mahnı səsləndirərik. Hə, nə mahnı səsləndirəcək, bir ondan danışaq. Məndə bir ekskluziv mahnı var, Gəlin Donu adlı bir mahnıdır. Gəlin Donu? Bəli. Valla, hər şeyə mahnı yazan eşitmişdim, Gəlinin Donuna mahnı yazan eşitməmişdim. Onu İnşallah kim yazıb? Bunu özüm yazmışam. Özün yazmışam. Bəli. Bu kirayədir, yoxsa satılıb alınmış dondur? Onun izahını tam mahnının içərisində vermişəm. Tam mahnının içərisində vermişsən. Bu ilk dəfə bizim proqramda olacaq. İlk dəfə olmayacaq, amma ilklərdən olacaq. İlklərdən olacaq. Bəli, bu mahnı aiddir bir qız və bir oğlana ki, çox ürək istir, eşqin gəlin donunda görsün və o günü görsün. Və indi də bir neçə gündə paylaşılıb, amma
Allah hamını xoşbəxt eləsin. Tamam, çoxlu mən görürəm ki, gəlin bacılarımız və bəylərimiz bir-birindən video çəkib bu mahnı ilə paylaşırlar. TikTok'da paylaşırlar. TikTok'da ola bilər, ən çox Instagram'da, bəli, bəli. Instagram'da deyirlər. Bəli. Yeri gəlmiş. Bir konsertiniz olacaq, tək oxuyacaqsınız. Mən olduğumu bilirəm, amma tək olduğumu bilmirəm. Yox, yox, əyləşin. İndi mən gəlin belə edək. Tamaşaçıları biraz intizarda saxlayaq, o gəlin də onu mahnısı gözləyənləri. Xeyirli olsun. Var olasın. Var olasın. Yaxşı mahnıdır. Hə, bəyəndiniz? Sağ olun. Kövrəldiniz biraz. Hamınızın gəlin donu giydiyiniz vaxt yadınıza düşdü. Var olun. Və indi... Çox sağ olun. QR kodumuzun qalibi var. Qalibi var, amma şəkillərimiz çoxdur. Deməli... 8 nəfərlik bizə selfie gəlib, 7 nəfərlik də gəlib, 9 nəfərlik də gəlib, 10 nəfərlik də gəlib, 11 nəfərlik də gəlib, 12 nəfərlik də gəlib, amma bunlar qalib deyil, təsəvvür edirsiniz. Belə, yəni, bugün bu qədər çox şəkillər gəlib proqramımıza, veriliş gedişatında göstərirlər sizin üçün. Qurban, sənin bir lirik mahnın var, xahiş edirəm, gəl onu proqramımızın bu gedişatında istəyirəm. Yepyeni bir yeni mahnıdır. İlk olaraq. Ekskluziv olaraq Elzanda. İndi çıxan mahnıdır, isti-istidir. Qurban Nəzərovla sizin üçün oxuyur onu. Buyur əzim. Niye bir anda bırakıp gittin? Saadet mi deyim, mehabbet mi deyim? Ümit deyip aldım,
sevirəm dedin. Ümidin nə oldu, sevgin nə oldu? Ömrümün yolunda yoruldum qaldım. Gözlədim, gözlədim, perişan oldum. Hər dəfə səbredim, könlümü aldım. İtirdim, itirdim, itirdim səni. İndi bu hallara qalmazdı bu eşk. Bizdən hissasını almazdı bu eşk. Olmazdı bu eşk, olmazdı bu eşk. Kaş sen olmasaydın, olmazdı bu eşk. İndi bu hallara kalmazdı bu eşk. Bizden cisasını almazdı bu eşk. Olmazdı bu eşk, olmazdı bu eşk. Kaş sen olmasaydın, olmazdı bu eşk. Şəfadır. Bəlkə bu ayrılık haqdan rəvadır. İtirdim mən səni, itirdim səni. Ömrümün yolunda yoruldum qaldım. Gözlədim, gözlədim, perişan oldum. Hər dəfə səbredib könlünü aldım. İtirdim, itirdim, itirdim səni. İndi bu hallara qalmazdı bu eşk. Bilsən qisasını almazdı bu eşk. Olmazdı bu eşk, olmazdı bu eşk. Kaş sen olmasaydın, olmazdı bu eşk. İndi bu hallara kalmazdı bu eşk. Bizden kisasını almazdı bu eşk. Olmazdı bu eşk, olmazdı bu eşk. Kaş sen olmasaydın, olmazdı bu eşk. Olmazdı bu eşk, olmazdı bu eşk. Sen olmasaydın, olmazdı bu eşk. Teşekkür ederim. Kim yazdı bu mahnını? Kim? Elçin yazıb. Çox yaxşı, yaxşı mahnıdır. Düşünürəm uğur gətirər sizə. Hər halda biraz belə proqram sonunda biraz qəmli notlara köklədiniz bizi. Amma bizim QR kod qalibimiz var, hə? Neçə nəfərlik selfi sizcə? Hə? 15 nəfərlik selfi. Elcanlıya. Bax belə bir 15 nəfərlik selfi. Deyəsən, bu çillə gecəsindədirlər, hə, Afşin bəy?
Bəli, bəli, çillə gecəsidir. Biraz ancaq bu dostunuz. Biraz belə sağ verin. Yo, çillə gecəsi olmur dedim. Axı çillə gecəsində yeməyə üstünlük verirlər də orada. İndi bunlar yeyib çay içirlər. Nar olmalıdır. Əslində bizdə qarpız olmasa o gecə, yəni o çillə gecəsi olmaz da yəni. Yəni əslində olmalıdır. Hər halda bu şəkil hardan gəlibsə, salamlayıram və hədiyəniz bizdə. Mütləq programımıza bir nəfər gəlin, bu hədiyəni biz sizə təqdim edək. Və dostlar, siz mənə vaxtı deyin təxminən. Bu selfimizin qalibini təqdim etdim sizlərə. Və mən istəyirəm qonaqlarımıza təşəkkür edim. Çox sağ olun ki, gəldiniz. Bizim proqramımızı belə rəngləndirdiniz. Həftənin 4-cü günüdür. Elcanlığın son efiridir bu həftə üçün. Gələn həftə bir də sizlə görüşəcəyik. Təşəkkür edirəm sizə, minnətdaram. Çox sağ olun, Elcan bəy. Allah razı olsun. Bir daha gələn günləriniz xeyirli, ruzulu, bərəkətli olsun. İnşallah ki, ayın 24-dən dekabrın, yanvarın ikisinə kimi. Konsertlər var. Danışdım mən o barədə kifayət qədər. Gördülər sizi, minnətdaram. Siz danışacaqsınız nəhayət. Çox minnətdaram. Mən az danışıram, amma musiqi ilə danışıram. O meyxanaçılar qalan sözlərin meyxana ilə deyən kimi, siz də qalan sözləri musiqi ilə deyirsiniz. Mənim üçün çox xoş oldu bugün, həqiqətən. Çox sevinirəm ki, belə bir an yaşadıq sizlə, belə bir an bölüşdük hər birimiz bir yerdə. Minnətdaram. Bir daha çox sağ olun. Siz sağ olun. Həfşin bəy. Çox xoş oldu sizi bu il üçün ikinci dəfə proqramda görmək. Var olun, mən birinci sizdən çox təşəkkür edirəm. Layiq gördüyünüz üçün və bizi dəvətiniz üçün. Var olun. İkinci, çox bir aydın bir fərq gördüm sizin bu gözəl verilişinizdən. Ümumiyyətcə verilişlərdən əziz baxanlarımız həmişə zövq alar, amma mən buna inandım bugün ki, sizdə baxıcılardan əlavə, hətta mənim kimi qonaqlar ki, burada var, onlar da zevqalılar, o qədər gözəldirsin proqramı. Sizə təbrik edirəm bu gözəllik efirinizə görə. Təşəkkür edirəm, minnətdaram. Selfimizin qalibi dəyişdi. Selfimiz 17 nəfərli oldu qalib. Eyni yerdən o şəkli gələn həftə sizə göstərərəm. Bax, bu selfi yeniləndi, 17 nəfərli, indi oldu əsil çillə axşamı. X-Trio, siz gəlin bura meydanın mərkəzinə. Elcanlı bugünlük, bu həftəlik öz işini bitirir. Gələn həftə bir də sizlə görüşəcəyik. Bu qədər hələlik. Sonda sizin üçün X-Trio ifası səslənir. Buyurun, əziz dostlar. Müzik